Salam, Misiya TV'de hoş gördük. 1 fevral bu saat olan haber bırakılışını təqdim edirik. Fevralın 1-dən ölkə üzrə ümumi təhsil müəssisələrində ənənəvi tədris qismən bərpa olunur. Təhsil Nazirliyindən bildirilib ki, bugündən etibarən məktəbə hazırlıq, icma əsaslı məktəbə qədər təhsil qrupları və ibtidai təhsil səviyyəsi üzrə tədris sanitar gigiyenik tələblər nəzərə alınmaqla ənənəvi formada təşkil ediləcək. İbtidai siniflər üzrə əyani təhsil Bakı, Sumqayıt və Abşeronda həftədə 3 dəfə, digər bölgələrdə isə həftədə 4-5 dəfə olmaqla bərpa ediləcək. Bu siniflər üzrə 628.651 nəfər şagird əyani olaraq tədrisə davam edəcək. Məktəbə hazırlıq qruplarında 103.604 uşaq, həmçinin 50 bölgədə fəaliyyət göstərən 500 icma əsaslı məktəbə qədər təhsil qruplarında isə 9.207 uşaq tədrisi ənənəvi olaraq davam etdirəcək. Qeyd edək ki, xüsusi karantin rejimi dövründə təhsil müəssisələrində tədris və təlim-tərbiyə prosesinin təşkili Nazirlər Kabinetinin müvafiq qərarı ilə təsdiq edilmiş. Xüsusi karantin rejimi dövründə Azərbaycan Respublikasında fəaliyyət göstərən tədris müəssisələrində tədris və təlim-tərbiyə prosesinin təşkilinin müvəqqəti qaydalarına uyğun tənzimlənəcək. Xocavənd rayonunda Hadrut qəsəbəsində poçta agentliyi fəaliyyətə başlayıb. Bu barədə Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Nazirlik tərəfindən işğaldan azad olunmuş bütün bölgələr üzrə telekommunikasiya infrastrukturunun bərpası istiqamətində hazırda şərait olan ərazilərdə müvafiq xidmətlər təşkil olunur. Rabitə infrastrukturu qurulur, xidmətlər göstərilir. Minalardan təmizlənmiş ərazilərdə tələbata uyğun poçt xidmətləri qurulub. Hazırda Füzuli və Cəbrail poçt filialları tərəfindən işğaldan azad olunan həmin istiqamətlərdəki ərazilər üzrə hərbi hissələrə ünvanlanan poçt göndərişlərinin təyinat üzrə çatdırılması təmin edilir. Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi Azərpoçt MMC tərəfindən Cəbrayıl, Qubatlı, Zəngilan, Füzuli və Hadrutda 5 ədəd modul tipli poçt şöbəsinin açılması üzrə işlər görülür. Gələcəkdə bütün bölgələr üzrə tələbata uyğun xüsusi poçt rabitəsinin və poçt xidmətlərinin təşkili üçün yeni poçt marşrutlarının müəyyənləşdirilməsi ilə bağlı təkliflər hazırlanır. Qeyd edək ki, işğaldan azad olan ərazilərimizdə işğaldan öncə 295 poçt şöbəsi fəaliyyət göstərib. Təəssüflə qeyd etmək istərdik ki, ilk dəfə deyil ki, erməni radikal ünsürlərinin azərbaycanlı diplomatlara, eləcə də bu ölkələrdəki azərbaycanlı icmaların üzvlərinə qarşı yönələn nifrətə əsaslanan cinayət əməlləri ilə üzləşirik. Ötən ilin iyul ayında xarici ölkələrdə, o cümlədən ABŞ-da dinç azərbaycanlı nümayişçilərə, eləcə də diplomatik nümayəndəliklərimizə qarşı radikal erməni qüvvələri tərəfindən son dərəcə aqressiv təxribatçı əməllərin həyata keçirildiyini xatırlatmaq istərdim. Bunu Azərbaycan Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva radikal erməni qüvvələrinin Azərbaycanın ABŞ-dakı səfirliyini və səfir Elin Süleymanova hədəfə alaraq nifrət zəminində və təhdid xarakterli ifadələrlə dolu kampaniya başlamasına münasibət bildirərkən deyib. Xarici İşlər Naziri rəsmisi qeyd edib ki, 1961-ci il diplomatik əlaqələr haqqında Viyana Konvensiyasına əsasən diplomata qarşı onun şəxsiyyətinə, azadlığına və şərəfinə qarşı hər hansı hücumun qarşısının alınması qəbul edən ölkənin məsuliyyətindədir. Radikal ermənilərin bu əməlləri yalnız xalqlar arası ədalət və düşmənçiliyin qızışdırılmasına xidmət edir. Bu isə bir daha onu göstərir ki, xarici ölkələrdəki bu kimi erməni ünsürlərinə Ermənistanın nə də erməni xalqının gələcək rifahını düşünmürlər, deyə Leyla Abdullayeva bildirib. Rusiya Müdafiə Nazirliyinin maddi-texniki mütəxəssisləri sülh məramlıları Qarabağda yerləşdirmək üçün yeni modul bloklu şəhərci salıblar. Bu barədə Rusiya Müdafiə Nazirliyinin xəbərində deyilir. Nazirliyin məlumatına görə bu sayca 4-cü şəhərcikdir və 60 yer üçün nəzərdə tutulub. Modul qəsəbələrin tikintisi şəxsi heyət üçün rahat həyat və məişət şəraiti yaratmağa və səhra yemək məntəqələrindən, hamam camaşır yerlərindən, səhra anbarlarından imtina etməyə imkan verir, deyə Nazirliyin xəbərində deyilir. Mebel və məişət texnikası ilə təchiz olunmuş şəhərcik həyat şəraiti sisteminin bütün zəruri komponentlərini əhatə edir. Ərazidə hamam, tibb məntəqəsi, uniforma təmizləyici otağı, istirahət otağı, dəftərxana, anbar, yeməkxana və ərzaq anbarı var.
Rusiyanı beynəlxalq internet şəbəkəsindən ayıra bilərlər. Bunu Rusiya Təhlükəsizlik Şurası sədrinin müavini keçmiş Prezident Dmitri Medvedev ölkə kütləvi informasiya vasitələrinə müsahibəsində bildirib. Onun sözlərinə görə Rusiyanın internet segmentindən ayrılması haqqında qanun bu istiqamətə uyğun risklər fonunda muxtar idarə etməyə imkan verir. Məlum olduğu kimi internetin idarə edilməsində Amerika Birləşmiş Ştatlarının istisnasız hüququ var. Odur ki, kiminsə fikrinə gələrsə, fövqəladə hadisə olarsa, onda bu baş verəcək, deyə Medvedev bildirib. O, internet açarının okeanın o tayında olduğunu da vurgulayıb. Təbib Azərbaycanda uşaqların kütləvi şəkildə koronavirusa yoluxması ilə bağlı səs yazısına münasibət bildirib. Təbibdən verilən məlumatda deyilir. WhatsApp vasitəsilə Azərbaycanda uşaqların kütləvi şəkildə koronavirusa yoluxması ilə bağlı səs yazısı yayılıb. İddialara görə koronavirusun müalicəsi üçün nəzərdə tutulan xəstəxanalar uşaqlar üçün çarpaylarla təhciz olunub. Səs yazısında bildirilir ki, koronavirusun yeni ştammı daha çox uşaqlar arasında yayılır və ölümə səbəb olur. Yayılmış səs yazısına təbib münasibət bildirib. Qeyd olunub ki, Ümumdünya Səhiyyə Təşkilatının rəsmi açıqlamasına görə yeni ştamın xəstəliyin ağırlıq dərəcəsinə təsir göstərməsi və bunun uşaqlar arasında daha geniş yayılmasına dair hər hansı fakt yoxdur. Yeni ştamın sadəcə yoluxmanın sürətini yüksəltməsi və bununla əlaqədar xəstə sayının artması istisna edilmir. Ümumiyyətlə, sözü gedən ştam ölkəmizdə hələ ki qeydə alınmayıb. Bu səbəbdən yayılan səs yazısı şayiə xarakterlidir və cəmiyyətdə ajotaj yaratmaq məqsədi daşıdığına görə araşdırılması üçün aidiyyəti orqanlara təqdim olunub. Məlumat üçün qeyd edək ki, hazırda əhalinin sağlamlığının etibarlı qorunması və koronavirus infeksiyasının yayılmasının qarşısının alınması məqsədi ilə xəstəxanalarda müalicə prosesi sabit şəkildə davam edir. Bu səbəbdən vətəndaşlarımızdan yalnız rəsmi məlumatlara inanmağı xahiş edir. Ayrı-ayrı şəxslərdən isə cəmiyyətdə çaşqınlıq yaradan açıqlamalardan çəkinməyi tövsiyə edirik, deyə təbibdən bildirilir. Bugündən Azərbaycanda yaşı 65-dən çox olan şəxslərin koronavirusa qarşı peyvənd olunmasına başlanılır. Misiyaz xəbər verir ki, peyvənd olunacaq 65 yaşdan yuxarı şəxslər risk qrupuna aid hesab edilir. Qeyd edək ki, Azərbaycanda COVID-19 xəstəliyi əleyhinə vaksinasiya yanvarın 18-dən başlanılıb. İlk növbədə tibb işçiləri vaksinasiya cəlb olunub. Səhiyyə işçiləri ilə yanaşı yaşı 65-dən çox olan şəxslər və hüquq mühafizə orqanları tərəfindən əks epidemik tədbirlərə cəlb olunan heyət yüksək riskli əhali qrupuna aid olduğu üçün birinci mərhələdə onların peyvəndlənməsinə qərar verilib. İkinci mərhələ üzrə isə tibbi cəhətdən yüksək risk qrupu, tənəffüs sistemi, hemodializ, şəkərli diabet, piylənmə kimi xroniki xəstəlikləri olanlar 50 yaş və daha yuxarı ən az bir xroniki xəstəliyi olan şəxslər peyvənd olunacaqlar. Eyni zamanda bu mərhələdə təhsil və sosial sektorda çalışanlar, sosial müəssisələrdə daimi yaşayanlar, asan xidmət və dost mərkəzləri, ictimai nəqliyyat sektorunun telekommunikasiya operatorları, provayderlərin və poçt sahəsində birbaşa əhali ilə təmasda olan işçilərin, bank sektorunun birbaşa əhali ilə təmasda olan hissəsi və yüksək riskli şəraitli işlərdə çalışan cəmiyyətin fəaliyyəti üçün həyatı vacib sahələrdə çalışan milli və regional təhlükəsizlik, ədliyyə, maliyyə və s. şəxslər peyvəndlənəcək. Bu saat olan xəbər buraxılışını təqdim etdik. Özünüzdən müğayət olun. Görüşərik.